Salam Amerika İcmalı proqramında xoş gördük. Washingtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugün Amerika İcmalında Suriyada döyüşən Azərbaycanlıların işi ilə bağlı məhkəmə başlayıb. Vəkil Elmar Süleymanovla müsahibə. Açıq Cəmiyyət Fondunun eksperti Jeff Goldstein Azərbaycanda media və vətəndaş cəmiyyətinə təzyiqlərin artdığını qeyd edir. Şərqi Ukraynada üsyançıların sıralarına kimlər qoşulur? Kapitoli binasında əsaslı təmir. Suriyada döyüşdüyü ehtimal olunan 6 Azərbaycanlının cinayət işi üzrə məhkəmə prosesi başlayıb. Təqsirləndirilən şəxslərin vəkili Elmar Süleymanov Amerikanın səsinə müsahibədə son zamanlar Azərbaycan vətəndaşlarının Suriyada döyüşməsi ilə bağlı sualın cavabında deyib ki, insanları həbs etməklə bunun qarşısını almaq mümkün deyil. Onunla müsahibəni Bakı müxbirimiz Tapdıq Fərhadoğlu aparıb. Suriyada döyüşməsi ehtimal olunan şəxslərin məhkəməsi başlayıbdır. İttihamlar nə qədər realdır? Biz hesab edirik ki, onlara verilən ittihamların heç bir reallığı yoxdur. Çünki məhkəmə təqdim olunmuş cinayət işində hər hansısa bir təqzib olunmaz bir sübutlar yoxdur. Bundan başqa, bu sübutlardan da başqa ümumiyyətlə elə bir prosessual məsələlər var ki, pozuntular var ki, bu formada cinayət işinin məhkəmə baxışına çıxarılması ümumiyyətlə yol verilməzdir. Bunun əlaqədar olaraq biz müdafiəçilər olaraq bugünkü məhkəmə prosesində bir sıra vəsatətlər verdik və xahiş etdik ki, məhkəmə baxışının bu mərhələsində cinayət işinin baxışına xitam verilsin və iş araşdırılması üçün yenidən prosesual rəhbərliyi həyata keçirən prokurora göndərilsin. Amma buna baxmayaraq, əfsuslar olsun ki, məhkəmə bizim bu əsaslı vəsatətlərimizi rədd etdi. Müdafiə etdiyiniz Tural Həsənovun Suriyada döyüşlərdə iştirakı ibtidai istintaqda təsdiq olunubdurmu? Mən bir daha qeyd eləmək istəyirəm ki, sırf Tural Həsənova dair hər hansısa bir təqzib olunmaz sübut yoxdur. Həmin insanlar ibtidai istintaq zamanı, dindirilmə zamanı, tutulma zamanı fiziki və mənəvi təzyiqlərə məruz qalıb və yaxud yox. Mənim müdafiə elədiyim Tural Həsənov nə tutulma zamanı, o tutulma deyəndə özü gəlib deməli MTN-ə dindirilməsinə, nə tutulma zamanı, nə də istintaq zamanı ona qarşı hər hansısa bir fiziki və yaxud da mənəvi təzyiqlər göstərilməyib. Məhkəmə prosesində təqsirləndirilən şəxslər harada oturmuşdular? Təzyiq var mı məhkəmə tərəfindən belə? Əfsuslar olsun ki, bizim məhkəmə prosesində təqsirləndirilən şəxslər dəmir qəfəsdə əyləşmişdilər və biz vəsatət qaldıraraq qeyd etdik ki, Avropa məhkəməsinin münasibətinə görə qanuni qüvvəyə minmiş ittiham edici hökm yoxdursa, şəxsin məhkəmə proseslərində dəmir qəfəsdə əyləşdirilməsi bu işgəncə kimi qiymətləndirilir. Nümunə olaraq biz hətta deməli Svinarenkanın Rusiya qarşı Avropa məhkəməsində 2012-ci ildə baxılan işini də nümunə gətirdik və xahiş elədik ki, bu təqsirləndirilən şəxslər vəkilin yanında əyləşsinlər. Amma ki, əsaslar olsun ki, məhkəmə də birbaşa olaraq bu pozuntuya yol verib. Fikrinizcə, məhkəmələr, həbslər vasitəsilə insanların Suriyada və digər döyüş bölgələrində iştirakının qarşısını almaq olarmı? Mən zənn edirəm ki, ümumiyyətlə, belə bir məsələlərdə təbliğat getməlidir, marifləndirmə getməlidir. Çünki, bilirsinizmi, bir qisim insanlar var ki, vətəndaşlar var ki, bu bizim işə aid olmayan bir məsələdir. Deməli, bunlar o Suriya Respublikasına gedirlər və orada baş verənləri görüb yenidən geriyə qayıdırlar. Deməli, orada bu döyüşlərdə və yaxud da təlimlərdə iştirak etməkdən imtina edərək geriyə qayıdırlar. Amma buna baxmayaraq, bunlar iştirakçı kimi cinayət məsuliyyətinə cəlb olunurlar və zənn edirəm ki, bu düzgün münasibət deyil. Mənə hesab edirəm ki, marifləndirmə işinə biz güc versək, bu daha yaxşı olmuş olardı. Siz ibtidai istintaqın materiallarını öyrənibsiniz. İbtidai istintaqda Azərbaycan vətəndaşlarının Suriya və digər belə bölgələrə getməsinin səbəbləri nə ilə izah olunur? Buna səbəb nədir? Səbəblər müxtəlifdir. Bu cinayət işinin materiallarına toxunduqda mən yenə qeyd eləmək istəyirəm ki, Tural Həsənova dair ora gedib getməməsi məsələsi hələ ki açıq olaraq qalır. Bu birincisi. İkincisi, digər məsələlərdən götürsək, sırf bu cinayət işinə aid olmayan məsələlərdən götürsək, səbəblər müxtəlifdir. Elələri var əqidəsinə görə gedir, elələri var cihada görə gedir, elələri var ümumiyyətlə nəyə görə getdiyini bilmir, elələri var evdən küsdüyünə görə gedir, həyatına narazı olduğuna görə mi gedir və s. və s. Səbəblər müxtəlifdir.
Son illər bir sıra beynəlxalq təşkilatlar Azərbaycanda öz fəaliyyətini dayandırmalı ya da məhdudlaşdırmalı olub. Bunlardan biri Açıq Cəmiyyət Fondudur. Fondun Avrasiya məsələləri üzrə eksperti Jeff Goldstein Amerikanın səsinə müsahibədə Azərbaycanda media və vətəndaş cəmiyyətinə təzyiqlərdən danışıb. Onunla müsahibəni Emil Quliyev aparıb. On a 1 to 10 scale. 10 ballıq sistemlə Azərbaycanda hazırki insan haqlarının vəziyyətini necə xarakteriz edərdiniz? Human rights situation in Azerbaijan. You know, I'm not a big fan of numerical ratings because they Mən rəqəmli reytinqlərin tərəfdarı deyiləm. Çünki onlar bəzən mürəkkəb vəziyyəti çox sadələşdirə bilər. Fikrimcə Azərbaycanda vəziyyət çox pisdir və günü-gündən daha da pisləşir. Biz bütün müstəqil vətəndaş cəmiyyəti və siyasi müxalifətin və medianın tamamilə bağlanmasına mümkün cəhətlər görürük. Bu istiqamətdə davam etsə, bu Azərbaycanı vəziyyətin ən pis olduğu ölkələr sırasına daxil edəcək. Tam əmin deyiləm ki, belə olacaq, amma bunun belə olması mümkündür. Totally convinced that's where we're heading, but I think it's a real possibility. Many observers Bəzi müşahidəçilər deyir ki, Azərbaycan Avropa Şurasına daxil olandan bəri ölkədə vəziyyət ciddi şəkildə pisləşib. Sizcə nə üçün? I mean, I don't know that I would necessarily link. Mən bu ikisini bir-birinə bağlamazdım. Vəziyyət bir neçə il əvvəl prezident seçkilərindən daha sonra pisləşməyə başladı. O zaman ilk dəfə konstitusiya dəyişiklik edilərək prezidentlik müddəti ləğv edildi. Daha sonra Avropa oyunları ərəfəsində repressiyalar daha da artdı. Fikrimcə hazırda regionda avtoritar rejimlər yalnız yaxın şərqdə deyil, həm də ki qonşuluqdakı Ukraynada, eləcə də Türkiyədə Taksim meydanında gördüklərindən narahat oldular. Belə hökumətlər təhlükəsizliklərinə hədə hiss edirlər. Onların legitim ictimai dəstəyi yoxdur. Ona görə də onlar dar məqamda müxalifətə qarşı baskıları mövqeylərini müdafiə etmək yolu kimi görürlər. A great deal of insecurity. For all its abuses, the İlham Əliyev İnsan haqları pozuntularına baxmayaraq İlham Əliyev hökuməti Qərbin hər hansı sanksiyası ilə üzləşməyib. Əksinə, Azərbaycan Avropa oyunları təşkil etməyə hazırlaşır. Bir neçə il əvvəl isə Avroviziya mahnı müsabiqəsinə ev sahibliyi etmişdi. Dissidentlər bunları kürü siyasəti ilə, Azərbaycan hökumətinin lobiçilik vasitəsi ilə Qərbdə nüfuz qazanması ilə əlaqələndirirlər. Bununla razısınızmı? In the West via lobbyists. Do you agree? I mean, I think that's certainly a part of it, but I think there's more to it than that. I mean, over the last several years... Əlbəttə ki, bu onun bir hissəsidir. Ancaq məncə əlavə etməli çox şey var. Son bir neçə ildə Amerika və NATO-nun Orta Asiyadakı qoşunlarının təchizatla təmin olunmasında Azərbaycan Şimal Yardım Şəbəkəsinin mühüm bağlantısı olub. Fikrimcə, Qərb hökumətləri bu əlaqələri korlamaq istəməyib. İndi Qərblə Rusiya arasında münaqişə atdığı üçün alternativ enerji mənbələrinin Avropaya çatdırılmasına artan tələbat var. Açığı, buraya Azərbaycan da daxildir. Ona görə də Qərb hökumətlərinin digər maraqlara diqqət yönəltməsi üçün bir çox səbəb var. Ancaq fikrimcə, bu çox qısa müddətli siyasətdir. Tarixə nəzər salsaq, belə qısa müddətli siyasətlərin əks effektində olması və uzun müddətdə Qərbə ziyan vurmasını göstərən çoxsaylı misal gətirmək olar. Çünki Azərbaycan xalqı neft mövcud olduğu müddətdə Qərbin onları həyatını, hökumətin onlara münasibətini vecinə almadığını düşünə bilər. Bunun isə uzun dönəmdə çox pis fəsadlar ola bilər. As long as the oil keeps flowing and the supplies keep running, and I think that would be a very negative long-term consequence. Some analysts and officials here in the West. Qərbdə bəzi təhlilçilər və rəsmilər Azərbaycanı ABŞ-ın strateji tərəfdaşı və Avroatlantik məkanda mühüm oyunçu adlandırır. Siz necə Azərbaycanın hazırki hökumətini Qərbin dostu və tərəfdaşı hesab edirsiniz? Friend or a partner of the West? If you read what the president's chief of staff writes, I think Azerbaijan Əgər prezident administrasiyasının rəhbərinin yazdıqlarını oxusanız, fikrimcə görərsiniz ki, Azərbaycan və ya hakimiyyətdəki bir neçə mühüm şəxs özünü Qərbin dostu hesab etmir. Mənə maraqlıdır ki, səni dost görməyən ölkəni sən nə dərəcədə dost görməyə davam edə bilərsən. Bu çox aşkardır ki, ən azı hakimiyyətdəki yüksək təbəqə arasında çox adam Qərblə əlaqələrin yaxşılaşmasına ehtiyac olmadığını düşünür. Çünki onlar inanır ki, Qərbin onların başqa şeylərinə ehtiyacı olduğu üçün daxildə nə etsələr, Qərb buna göz yumacaq. Fikrimcə isə Qərbin bu təxəyyülə son qoymasının vaxtı çatıb. The West will sit still for whatever they do internally. Your organization open Sizin təşkilat Açıq Cəmiyyət Fondunun Azərbaycandakı fəaliyyəti nə yerdədir? Azərbaycan. Well, we've had a foundation, a grant-making foundation in Azerbaijan for quite some time now. Bizim uzun müddət Azərbaycanda grant verən fondumuz olub. Ancaq keçən il IREX, NDA kimi digər qərb təşkilatları birgə əvvəlcə vergi müfəttişlərinin, daha sonra isə hüquq mühafizə rəsmiləri tərəfindən absurd ittihamlarla araşdırmaya məruz qalmışıq. Nəticə itibarilə ölkədə fəaliyyətimizi dayandırmaq prosesindəyik. Rather absurd charges.
But as a result, we are in the process of closing down our operations. How they explain this situation? Bəs onlar bu ittihamları nə ilə izah edir? To your organization. I don't think they feel a need to explain to anybody right now. They just. Düşünmürəm ki onlar hazırda kiməsə izahat vermək istəyindədirlər. Nə istəyirlər onu dedirlər. Dediyim kimi ittihamlar tamamilə absurddur. Ancaq hamı bu ittihamlarla üzləşir. İttihamlara xəyanət, ermənilərlə danışmaq, maliyyə tənzimlənməsi pozuntuları daxildir. Çünki onlar elə qanunlar yaradıblar ki, qanunları pozmadan fəaliyyət göstərmək mümkün deyil. Fikrimcə burada məntiqi səbəb axtarmaq mümkün deyil. Onlar sadəcə qərara gəliblər ki, bizim təşkilata daxil olmaqla bu qurumları bağlasınlar. They want these organizations, including ours, closed. Şərqi Ukraynada münaqişənin davam etməsi nəticəsində daha çox insanın separatçı döyüşçülərə qoşulduğu müşahidə edilir. Kiyev hökuməti, ABŞ və NATO üsyançı qrupların tərkibində daha çox rus döyüşçülərin olduğunu göstərsə də, hazırda üsyançıların sıralarına yazılanların çoxu Ukrayna sakinləridir. Şərqi Ukraynadakı separatçıların yeni üzvləri var. Don Kazakları batalyonuna qoşulan bu üzvlər silah təlimi üçün Donetskə yola düşüblər. Onların hədəfləri Başnazir Arseniy Yatsenyuk və sabiq Başnazir Yuri Timoshenko daxil olmaqla qərbə yaxın olan Ukrayna siyasətçiləridir. Ukrayna hökumətinin ölkənin şərqini geri almaq məqsədi ilə antiterrorizm əməliyyatını başlatmasından artıq bir neçə ay keçib. Amma bu insanlar bu hücumu Rusiya ilə ənənəvi münasibətləri kəsdiklərindən şübhələndikləri yeni hökumət tərəfindən silahlı işğal kimi görürlər. Onların komandiri Sasha müharibədən öncə Şərqi Ukraynada iqtisadçı və sahibkarı idi. O Kiyevə səyahət edirdi və orada dostları var idi. Ancaq o deyir ki, indi heç kəs onun nə üçün savaşdığını anlamır. Onlar düşünür ki, biz terroristik və Rusiya pərəst vətəndaşlarıq. Amma mən elə düşünmürəm. Biz qanımızda rus olaraq dünyaya gəlmişik və öz torpaqlarımızda yaşayırıq. Bizim bir qayda olaraq, qərbi Ukraynadakı dostlarımızın 90% ilə əlaqəmiz yoxdur və bizim aramızda böyük anlaşılmazlıq var. Absolutnaya nepanimaniya. Hər iki tərəfin tikirlərin olduğu yerlərdə artilleriya və raketlərdən istifadə etməsi dinc əhalinin ölümünə və əmlakların dağıdılmasına səbəb olub. İnsanları üsyandan çəkindirməkdənsə bu kişilər üsyanın onları bu məqsədə qoşulmağa vadar etdiyini deyir. Kəndi bomba hücumlarına məruz qalmadan öncə spiker mədənçi idi. Mənim bir çox qonşum həlak oldu. Bir yerdə işlədiyim dostlarımın çoxu öldü. Küçəmdə yerləşən bir çox ev və kilsə məhv edildi. Uşaqların oyun meydançaları və məktəblər də dağıdıldı. Kişilər deyir ki, onlar daha çox könüllərin şərqə gəlib, hökumətə işləməklərindən narahatdılar ki, onların çoxu ultrasağ siyasi hərəkətə mənsubdur. Silah təlimləri qumbar atmaq və kömür mədənlərindəki köhnə avadınlıqlardan istifadə edərək partlayıcı maddələrin nümayişi ilə bitir. Fevral ayında atəşkəsin imzalanmasına baxmayaraq, bu kişilər döyüşlərin yenidən başlayacağına inandıqlarını deyirlər. Və onlar deyir ki, savaş nə qədər uzun davam etsə, bu region o qədər qütləşəcək. Vaşinqtonda Nəzizə Görzadə, Amerikanın səsi. Dünya qüdrətləri və İran arasında İsveçrənin Lozanna şəhərində keçirilən danışıqlar İran vətəndaşları tərəfindən böyük nikbinliklə qarşılanıb. Çoxları sanksiyaların yüngülləşdirilməsinin adi insanların həyatına yenilik və müsbət dəyişiklik gətirəcəyinə inanır. Mövzunu müzakirə etmək üçün Azərbaycan Milli Dirəniş Təşkilatının sözçüsü Babək Çələbiyanlını studiyamıza dəvət etmişik. Babək bəy, İrana qarşı sanksiyaların qaldırılmasının mümkünlüyü İranda azərbaycanlılar tərəfindən necə qarşılanır? Onlar hansı dəyişikliklər və yenilikləri gözləyir? Sanksiya məsələlərinə keçmədən öncə istərdim ki, İranın nüklər proqramından hədəfini açıqlayım. Mənə görə İran nüklər proqramından iki məsələni və iki hədəfi çatmaq istəyir. Birincisi, nüklər bombunu, ətin bombasını əldə edib öz dövlətini, öz varlığını qarantı etməkdir. Və ikincisi, əgər bu olmazsa, bu məsələ ilə dünya ictimaiyyətini, diqqətini İran iç məsələsindən yönləndirmək üçün, yəni İran, dünya ictimaiyyətinin İranın daxilində olan qeyri-fars millətlərə və İran öz xalqına olan İran rejimi tərəfindən zülümlərdən diqqəti yönləndirmək üçün İran bu məsələni davam etdirmək istəyir və ona görə də
5-6-1 ve dünya güçleri İran'a karşı sanksiyalar tətbiq ediblər. Ve hazırda 2006'dan bugüne kadar bu sanksiyalar devam edir. Ve geçen bir haftada da Suisun Luzan şehirinde bu sanksiyaları kaldırmak için İran'la çok ağır danışıqlar aparırlar. İran xalqı, özellikle qeyri-fars milletleri bu meseleye nişbirlikle bakırlar. Çünkü bu sanksiyaların zərbəsi ve ziyanı dövlətdən daha ziyada adlı xalqladır. Yani bu sanksiyadan dövlət o kadar da zərər görmür. Ama adı vətəndaş, adı vətəndaşın iqtisadı ve məişəti bu məsələdən çok etkilənib. Ve xalq istəyir ki, bu məsələ bücürlüğüyle həll olsun ve belki gözləyirlər ki, onların məişətlerinde ve rifahlarında bir değişiklik olsun. Bu beklenti vardı xalqın içinde. Babək bəy, sanksiyaların İranın Azərbaycan vilayetleri ve şehirlerine birbaşa təsiri olub mu? Bu təsir neden ibarətdir? İqtisadi baxımdan xüsusilə də. Sanksiyalar genelde İran her yanına ve özellikle Azərbaycan bölgelerine təsir bırakıbdır. Bilirsiniz ki, Şərqi Azərbaycanda özüçü dövlət istatistikalarına dayanarak 97% yatırımlar, yani sərmayə yatırımları adi vətəndaşlar tərəfindən, dövlət tərəfindən olmayıb. Və ya Qərbi Azərbaycanda da eynən o cür, Ərdəbildə də o cür. Yəni Azərbaycan bölgəsində dövlətdən daha çox xalq yatırım yatırdığı üçün və bu təhrimlər, bu sanksiyalar bizim bölgəni başqa bölgələrdən daha çox etkiləyir və iqtisadi baxımından orada indi baxsaq fabrikaların bir çoxu özləri dediklərinə görə 70% iflas edibdir. Və indi zaman zaman görürük ki, orada işçilər 6 aydır, 1 ildir, 2 ildir maaşlarını ala bilməyib, etiraz edirlər ki, və kampaniyalar, şirkətlər olan hüquqlarını ödəyə bilmirlər artıq. İnflasyon çoxalıbdır, bahalıq çoxalıbdır. Orada ailələr var, ayda 1 kilo qırmızı ət ala bilmirlər. Yəni o vəziyyət durum, iqtisadi durum o qədər orada insanların maaş, həyatına, insanların gündəlik yaşamına etki buraxıbdır. Sanksiyalar Azərbaycanlı iş adamları və kiçik biznes sahiblərinin, məsələn, Türkiyə və Azərbaycanla iqtisadi baxımdan, ticari baxımdan əlaqələrinə təsir göstəribmi? Baxınız, burada İrana qarşı iki cür sanksiyalar tətbiq olunub. Biri Birləşmiş Millətləri Güvənlik Konseyi tərəfindən, biri də, o birisi də o 5-6-1 gücləri özellikle Amerika tərəfindən İranın Mərkəz Banka və bank sisteminə qarşı tətbiq olunan təhrimlərdir və sanksiyalardır. Və bu bahis olubdu ki, bu səbəb olubdu ki, orada bu iş adamları xarici ölkələrlə alver eləyəndə çətinliklər çəksinlər. Və bu sanksiyaların sonucunda o dollar da İranda o zaman 1000 tümənində indi olub 3500-4000'ə yaxın, yəni 350-400% yəni bahalaşıbdı. Bu iş adamları çox böyük məsələlər yaradı. Tək iş adamları da deyil ya, o Azərbaycanlılar və ya başqa yerlərdən İranın başqa rayonlarından olanlar, öğrenciler ki, yurt dışında okuyurlar, xaricdə okuyurlar, onlar dolar aparmalıdır. Onlar da çox çətinliklə çəkirlər. Biz sadəcə iş adamları deyil və bizim adi vətəndaşlarımıza da bu zat etki bırakıbdır, təsir qoyubdur, onların hayatını etkiləyib. Özellikle de ki, o biznes adamları ki, xaricilə alver eləyirdilər, onlar daha çox bu məsələdən ziyan görüblər. Babək bəy, siz bankları qeyd etdiniz. Mən pul köçürmələrindən danışmaq istərdim. Xaricdə milyonlarla Güney Azərbaycanlı yaşayır və onların bir hissəsi yəqin ki, İranda öz qohumlarına, dostlarına kömək eləmək istəyir. Bu pul köçürmələrini edərkən çətinliklər olur mu sanksiyalara görə? Təbii ki, olur. Burada şəxsən mən özüm Bank of Amerika'da hesab açarken məndən söz aldılar ki, İrana müstəqim ya qeyri-müstəqim, ya direkt ya başqa yollarla eğer 1 dolar belə sən göndersen, bize demelisin. Bu bütün İran içinde yaşayan insanlar için onlar ki, xaricdən İrana pul göndermek istəyirlər. Ya onu tersi ya içeriden eşyaya göndermek istəyirlərse, her zaman bu sanksiyalardan dolayı çətinliklər çəkirlər. Özellikle dediğim gibi öğrenciler ve iş adamları bu məsələdən çok ziyan görürlər. İran və Qərb arasında yaxınlaşma, İranda yaşayan etnik millətlər, qruplar,
Onların durumuna bu necə təsir göstərəcək və xüsusilə də biz bilirik ki, Güney Azərbaycanlılar öz durumlarından, milli mədəni hüquqlar uğrunda mübarizədən narahatdırlar. Bu sahədə inkişaf gözlənilirmi? Əlbəttə, bundan mən çox razılaşa bilmirəm. Burada indi İran bir məsələsi danışılır. Yəni nüşrə proqramı danışılır və 5-6 bir dünya gücləri istəyir ki, İranla sadəcə nüşrə proqramı haqqında anlaşsınlar. Bilirsiniz ki, İranda sadəcə problem nüşrə məsələsi deyil. Və mən çox inana bilmirəm ki, İran bu məsələdə anlaşsa, bu o deməkdir ki, İranla Batı və ya İranla Amerika yaxın olacaq. Bilirsiniz ki, İran indi insan haqları pozuntusunda başqa sahələrdə bir çox məsələləri var. İndi edamlar günü-gündən artır, tutuqlamalar orada çoxalır. Orada insanların ifadə özgürlüyü, danışıq özgürlüyü və ictimai özgürlüyü bir çox mədəni hüquqlarına məhrumdurlar. Əlbəttə ki, mən də arzu edərdim ki, bu məsələ İranla 5-6-1 dünya süper güclərinin arasında bir anlaşma olsun. Bəlkə ondan sonra İran içində olan məsələlərə dünya diqqət eləsin. Vaşinqton şəhərində 21 yaşından yuxarı şəxslərin marixuanadan şəxsi istifadəsi üçün qanun təsdiq edilib. İnsanlar bu narkotik maddənin az miqdarını paylaşmaq hüququna da malikdir. Lakin ictimai yerlərdə marixuana çəkilməsi və onun satışı qadağandır. Marixuana toxumlarına növbələr rock konsertləri ilə belə müqayisə edilə bilməz. 47 ildir marixuana çəkdiyini deyən Pat Thompson digərləri kimi buraya bir məqsədlə gəlib. Çəkməyə icazə aldıq, amma onu almaq mümkün deyil. Marixuananın qanunləşməsinə Adam Edingerin rəhbərliyi etdiyi Kolumbiya mahalı DC-nin narkotik proqramı təşəbbüsü yol açıb. Kampaniyanın üzvü Pancho Popcorn deyir ki, toxumların mübadiləsinin legallaşdırılması insanlara marixuana yetişdirmək imkanı yarada bilər. İnsanların narkotikləri qaçaqmalçılardan almalarını istəmirlər. Onda onlara özlərinin yetişdirməsi üçün imkan yaradılmalıdır. Lidio Arais özü çəkməsə də toxumlar gətirib. Ona bu toxumları Koloradoda qonaq olarkən dostu verib. Bu ştatda marixuana almaq qanunidir. O dedi ki, Vaşinqtonda marixuananın legallaşacağına ümid etdiyini deyərək toxumları mənə verdi. 5 il əvvəl xəstələr üçün marixuana icazəsi verilib. Jason Drohorn diabetlə mübarizə üçün marixuana çəkdiyini deyir. O, narkotikləri almaqdansa yetişdirməyin sərfəli olduğunu düşünür. Problemləri həll etməsə də heç olmasa bu xronikli xəstəliklə bağlı narahatlığı götürür. Toxumların mübadiləsini aparanların çoxu üzlərinin göstərilməsini istəmir. Lawrence Thomas artıq bir müddətdir ki, marixuana yetişdirdiyini deyir. Bitkilər qayğı tələb edir. Əgər qayğı keçsinizsə, bu çətin olmayacaq. Əks təqdirdə həm pulunuz, həm də vaxtınız hədər gedəcək. Narkotik Siyasət Birliyinin siyasət meneciri Malik Burnett'in dediyinə görə, toxum ticarəti uzun müddətdir gözlənilirdi. Təbii ki, marixuana almaq istəyənlər üçün marketlər təsis edilməlidir. Amma hələlik əlimizdəki ilə qane oluruq. Bu ümidlərin Amerikanın bütün ştatlarında gerçəkləşəcəyi düşünülsə də, federal qanunlara görə marixuana hələ də qeyri-qanunidir. Vaşinqtondan Sevda Əliyeva, Amerikanın səsi. Paytaxt Vaşinqtonda Kapitoli binası ABŞ hökuməti və demokratiyanın rəmzi hesab edilir. Yəqin ki, tamaşaçılarımız son bir neçə aydır Kapitoli binasında tikinti işlərinin getdiyini müşahidə edir. Keçən ilin noyabr ayında başlayan təmir işləri 2017-ci ildə yeni prezidentin inaqurasiyasına qədər tamamlanmalıdır. Son dəfə Kapitoli binasının günbəzi 1960-cı ildə təmir edilmişdi. Arxitektorların dediyinə görə o vaxtdan bəri günbəzdə mindən çox çat və digər qüsurlar əmələ gəlib. Kapitolinin günbəzi 1863-cü ildə tamamlanıb.
Birleşmiş Ştatlar Senatının tarixini araştıran Don Ritchie dəmir çərçivəsi olan günbəzin havanın təmizlənməsinə kömək etdiyini deyir. Kapitolinin çuğundan olan günbəzi ildırım çaxan zaman xəsarət alıb. Bu isə 1863-cü ildən bəri, yəni onun 150 il eyni vəziyyətdə qalması deməkdir. Son zamanlar isə içəriyə su damdığına görə orada rəsimlərə zərər dəyib. Hazırki bərpa işləri zamanı çatlar təmir ediləcək, köhnə laylay və boyalar qaşınacaq və yeni boyalar vurulacaq. Köhnə boyaları qaşıyıb yeni boya çəkən işçiləri küləkdən qorumaq üçün binanın böyük hissəsi plastik materiallar və çəhrayı rəngli xüsusi parça ilə örtülüb. Qanunvericilərin işinə mani olmamaq üçün əsasən təmir işləri axşamlar aparılır. Kapitoli binasının şəklini çəkmək istəyən turistlər isə onun hazırki görünüşünü qəbul etməlidir. Çindən gəlmiş Joyce adlı turist bu ağ rəngli binanın möhtəşəm olduğunu, lakin hazırki təmir səbəbindən ailəsinin binanı tam görə bilmədiyini deyir. Rick Jones adlı turist isə belə deyir. Siz binanın şəklini uzaqdan götürməlisiniz. Günbəzin görünməməsi biraz narahatlığa səbəb olur. Lakin gələcəkdə, əsrlərdən sonra belə insanlar buranı görməyə gələcək və bura vaxtaşırı təmir olunmalıdır. Təmir işləri 2 ilə, 2017-ci ilin yanvar ayında yeni prezidentin inaqurasiyasına qədər tamamlanmalıdır. Vaşinqtondan Nərminə Cavalqızı, Amerikanın səsi. Vaşinqtondan Amerika İcmalı proqramında görüşümüz bununla sona çatır. Xatırladıram ki, hər həftə efirə çıxan proqramlarımızda Birləşmiş Ştatlar, Azərbaycan və dünyada baş verən hadisələr haqqında məlumatlar və şərhləri təqdim edirik. Proqramları HadBörtbeki vasitəsilə və internetdə Amerikanın səsinin Azərbaycan xidmətinin veb saytında izləyə bilərsiniz. Səhifəmizin ünvanı www.amerikaninsesi.org-dur. Mən Dilşad Əliyarlı, sizin də xudav seçirəm. Sağ olun, gələn görüşədək.